ve ciddi mübarizə aparacağıq. 2022-ci ildə Şuşa şəhərinin 270 illiyini biz qeyd edəcəyik. 1752-ci ildə Pənah Əlixan Şuşanın təməlini qoydu və gələn il bu yubileyi biz böyük təntənə ilə qeyd edəcəyik. Bu şanlı tarixi nəzərə alaraq və Şuşanın bərpasını sürətləndirmək məqsədi ilə mən gələn ili Şuşa ili elan edirəm. Bildiyiniz kimi bugün dünya azərbaycanlılarının həmrəyliyi günüdür və əminəm ki, dünya azərbaycanlıları bu bayramı ruh yüksəkliyi ilə qeyd edirlər. Artıq ikinci ildir ki, ruh yüksəkliyi ilə qeyd edirlər. Çünki mən bilirəm ki, xaricdə yaşayan azərbaycanlılar üçün də bu işğal dövrü və işğalla bağlı olan məsələlər böyük əzab, əziyyət verirdi. Çünki ermənilər də müxtəlif ölkələrdə ünsiyyətdə olarkən onların təkəbbürlü baxışları əminəm ki, dünya azərbaycanlılarını incidirdi. İndi isə vəziyyət tam fərqlidir. Biz heç vaxt təkəbbürlü olmamışıq, amma hər zaman öz gücümüzü hiss eləmişik və bugün əminəm ki, dünya azərbaycanlıları bütün yaşadıkları ölkələrdə baş idik, anlı açıq, üzü ağ gəzirlər və öz tarixi vətəni olan Azərbaycanla haqlı olaraq fəxr edirlər. Əziz həmvətənlər, qeyd etdiyim kimi bu il ölkəmiz üçün uğurlu olub, əminəm ki, 2022-ci ildə uğurlu olacaq. Çünki ölkədə mövcud olan birlik, həmrəylik və gözəl abhava bax, bu reallığı bizə təmin edəcək. Mən isə prezident kimi, ali başkomandan kimi hər zaman Azərbaycanın maraqlarının keşiyində duracağam. Ölkəmizin hər tərəfli inkişafı üçün, hərbi gücünün artırılması üçün, vətəndaşların daha yaxşı yaşaması üçün əlimdən gələni əsirgəməyəcəm. Mən sizi ürəkdən təbrik edirəm. Bayramınız mübarək olsun.
Akşamın xeyir Azərbaycan. Azərbaycan televiziyası olarak Dəniz Kənarı Milli Park'tan birbaşa bağlantıdayıq. Ve burada Azərbaycan xalqı bir olarak, həmrəy olarak birlikte ateşfəşanlığı izleyerek yüksek əhval ruhiye ile yeni ili karşılayır. Ve tabii ki 2022-ci ilin ilk dəqiqələrini yaşayırıq, ilk saniyelerini yaşayırıq. Ve herkes sevinir, herkes coşkuyla karşılayır bu ili ve burada paytaxt sakinleriyle birlikteyik. Ümumiyyətlə bu il ruzili, bərəkətli Azərbaycana, doğma Azərbaycana düşərli il olsun ve tabii ki her bir Azərbaycan vətəndaşı kimi ötən ili hatırlayanda xüsusi iftixarla, şərəflə, qürurla hatırlayırıq. Çünkü ötən ildə də bütöv tam Azərbaycan olarak yeni ili qarşıladıq. Yeni il ab havası, əhval ruhiyyəsi Qarabağda da hökm sürdü ve tabii ki Şuşada yeni il qeyd olundu, yeni il ağacı quruldu ve tabii ki bu mənzərəyə tamaşa etmək bir Azərbaycan vətəndaşı olarak her birimiz için əvəz olunmaz hisslər yaşattı, unudulmaz hisslər yaşattı ve mən az önce de qeyd elədim ki Azərbaycan paytaxt sakinleriyle birlikte karşılayırıq yeni ili ve mən onlardan yaxınlaşmaq istəyərdim ki həmin əhval ruhiyyəni ötürsünlər. Her vaxtımız xeyir. Adınız nədir? Adım Nihat, həmçisində sizin bayramınızı təbrik etmək Təşəkkür edirəm, bayramınız mübarək. Mən istəyirdim, əhval ruhiyyəni ötürəsiniz buradan canlı yayın vasitəsilə. Çox gözəl gündür. Artıq qeyd eləmək istəyirəm ki, 2022-ci ildəyik. Bugün artıq 2022-ci ildəyik. Geridə qalmış 2021-ci ildə. Biz qələbəmizin bir ilini qeyd elədik. Bunun hər biri, Azərbaycan xalqı, belə deyək ki, hər biri cənab prezidentimizə borcluyuq bu qələbəni. Bu bayramı Azərbaycan xalqına borcluyuq, yaşasın Azərbaycan xalqı. 2022-ci il bizim üçün ruzili, bərəkətli, uğurlu olsun, yeni qələbələr qazanaq. Və bu gözəl gündə artıq Şuşada biz bu bayramı qeyd etdik. Nə gözəl ki, həm kiçikdən böyüyə qədər hər bir şəxs, cavan, uşaq, hər bir şəxs bu bayramı qeyd edir. Uğurlar, bir daha təbrik edirəm. Təşəkkür edirəm, bayramımız mübarək və burada təbii ki, uşaqdan böyüyə, cavandan yaşlıya hər kəs buradadır və mən növbəti paytaxt sakininə yaxınlaşmaq istəyərdim. Özünüzü necə hiss edirsiniz? Çox gözəl. Bayramınızı təbrik edirəm. Sizinlə belə, birincisi, mən bütün Azərbaycan, dünya Azərbaycan həmrəli günü ilə, qarşıdan gələn yeni il münasibəti ilə təbrik edirəm. Burada efir vasitəsilə cənab prezidentə şəxsən öz ürəyindən minnətdarlığımı bildirmək istəyirəm ki, keçən il bizi sevindirdi, bir olmağı öyrətdi, biz bir olduq və bugünkü günün, yəni atəşfəşanlıq o bir illərə baxanda daha da gözəl, daha da qürurlu oldu və bizim xalqımıza ancaq sevinc yaraşır. Təşəkkür eləyirəm. Eləyirəm ki, uğurlarımız bol olsun. Bütün dünyada bizi necə tanıtdırıb, hələ də daha da tanıyor. Minnətdaram sizə, çox sağ olun. Və təbii ki, atəşfəşanlıq getdiyi vaxtda hər kəs demək olar ki, bu atəşfəşanlığı izlədi və telefona çəkirdi ki, bütün dünyada Azərbaycanda olan, Azərbaycanda keçirilən yeni ilə şahid olsun. Və onlardan biri də, salam, axşamınız xeyir.